Avropa Oyunları Hər Kəs Üçün adlı tədbir Bakı Avropa Oyunları Əməliyyat Komitəsinin təşkilatçılığı ilə reallaşıb. Tədbirdə Əməliyyat Komitəsinin əməkdaşları Avropa Oyunları, onun əhatə etdiyi idman növləri və obyektləri haqqında məlumat veriblər. Avropanın tarixində ilk dəfə keçirilən bu oyunların Azərbaycana həvalə edilməsi Beynəlxalq və Avropa Olimpiya Hərəkatının ölkəmizdə görülən işlərə, idman və bədən tərbiyəsi sahəsində əldə etdiyi uğurlara verilən yüksək qiymətin təzahürü kimi səciyyələndirilib. Oyunlara hazırlıqla bağlı dövlət başçısının sərəncamı ilə yaradılan və Mehriban xanım Əliyevanın rəhbərliyi etdiyi təşkilat komitəsinin qısa müddət ərzində həyata keçirdiyi 20 miqyaslı layihələr konkret faktlarla diqqətə çatdırılıb. Qeyd olunub ki, Respublikanın paytaxtında nəhəng idman qurğuları və arenalarının tikintisi yekunlaşmaq üzrədir. Regionlarda mühüm infrastruktur yaradılır. Eyni zamanda hər kəsin bu mühüm tədbirə ciddi hazırlaşmalı olduğu və üzərinə düşən vəzifəni məsuliyyətlə yerinə yetirilməsinin vacibliyi xüsusi olaraq vurğulandı. Sonda iştirakçılara Bakı Avropa oyunlarının loqosunu əks etdirən hədiyyələr paylandı. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan.